Səciyə Ərəbistanı İsrailə Qəzzazolağındakı Rəfaq şəhərində əməliyyatlara başlamaqla bağlı xəbərdarlıq edib. Bu barədə Səciyə Ərəbistanın Xarici İşlər Nazirliyindən bildirilib. Qeyd olunub ki, Rəfaq şəhərinə hücum təhlükəli nəticələrə səbəb olacaq. Nazir yüz minlərlə insanın Rəfaqdan sığınacaq kimi istifadə etdiyini xatırladıb və atəşkəs barədə çağırış edib. Almaniyanın xarici işlər nazirliyi Annalena Berbock Twitter hesabında bildirib ki, İsrail ordusunun Rəfaha hücumu humanitar fəlakət olardı. Rəfahda vəziyyətin ağır olduğunu deyən Almaniya xarici işlər nazirliyinin rəhbəri 1.3 milyon insanın çox kiçik bir ərazidə müharibədən qorunmaq üçün sığındığını qeyd edib. İsrail Həmas terroruna qarşı özünü müdafiə etməli, eyni zamanda mülki əhalinin əzabını mümkün qədər yüngülləştirməlidir. Odur ki, daha bir atəşkəs lazımdır ki, girovlar nəhayət azad olunsun. Gələn həftə İsraildə bunu yenidən müzakirə edəcəyəm. Berbok əlavə edib. Geydədək ki, İsrail baş naziri Benyamin Netanyahu orduya Həmasa qarşı geniş miqyaslı hücumdan əvvəl Qəzzanın cənubundakı Rəfaq şəhərindən dinc sakinləri təxliyə etməyə hazırlaşmağı əmr edib. Təxminən 1 milyondan çox Fələstinli İsrailin Qəzzanın qalan hissəsindəki döyüş əməliyyatlarından sığınmaq üçün Rəfaqdadır. Amerika Birləşmiş Ştatları İsrailə Rəfahın işğalının fəlakət olacağı barədə xəbərdarlıq edib. Avropa İttifaqı və BMT isə narahatlığını bildirib. Humanitar yardım qrupları isə bildirir ki, şəhərdən hamını evakuasiya etmək mümkün deyil.